Onun qiymətindəki artım gözlənilən idi. Bunun da kökündə bir sıra səbəblər dayanır. Başlıca səbəblərdən biri Azərbaycanın idxala bağlı ölkə olmasıdır. Bunu iqtisadçı ekspert Rəşad Həsənov Baku Postası açıqlamasında bildirib. O qeyd edib ki, hazırda bahalaşma 4%-ə qədərdir. Bunun da çörəyin qiymətinə hər hansı təsiri yoxdur. Qiymət artımının olmaması üçün isə bir sıra addımların atılması vacibdir. Onun bahalaşması tendensiya. Davam edərsə, çörəyin də qiyməti arta bilər. Hazırki vəziyyətdə isə çörək bağlaşmasa da onun qiymətindəki artım un məmulatlarının qiymətinə təsirsiz ötüşməyəcəkdir. Ekspertin dediyinə görə unun qiymətinin qalxması çörəyin qiymətinin qalxmasına birbaşa təsir göstərir. Amma Azərbaycanda çörəyin qiyməti dövlət tərəfindən nisbətən tənzimlənir. Hər hansı ciddi təsirlər yaranarsa, dövlət müdaxilə edə bilər. Unun və taxılın idxalında əlavə dəyərin tətbiq edilməməsi. Əgər ciddi təzyiqlər yaranarsa, indiki şərtlər daxilində sosial narahatlığın yaranmaması üçün dövlət əlində olan digər alətlərdən istifadə edərək qiymətə olan təzyiqləri mümkün qədər neytrallaşdıracaq.